Dekabrın 7-sində Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətində Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin anım gününə həsr olunan Heydər Əliyev və Müstəqil Azərbaycan mövzusunda elmi konferans keçirilib. Konferansdan öncə Ulu Öndər Heydər Əliyevin Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin binasında yerləşən büstü önünə tər güllər düzülüb. Elmi konferansda Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsahib Bəyli müstəqillik yollarında Heydər Əliyevdən İlham Əliyevə mövzusunda giriş nitqi ilə çıxış eləyib. Akademik qeyd eləyib ki, adı və xidmətlər Azərbaycanın yarım əsrlik tarixi ilə üzvi surətdə bağlı olan Ulu Öndər Heydər Əliyev bütün həyatı boyu daim dövlətini, xalqını düşünüb, ölkəmizin çiçəklənməsi və dünyanın aparıcı dövlətlərindən birinə çevrilməsi istiqamətində tarixi addımlar atıb. Akademik İsahib Bəyli diqqətə çatdırıb ki, ümummilli lider hələ 1967-ci ildə kommunist ideologiyasının sərt dövrlərində Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədri vəzifəsində çalışarkən milli təfəkkürlü, Azərbaycancıl ideologiyasına sahib kadrları qoruyub saxlayıb və xalqımızı gələcək dövlət müstəqilliyinə hazırlayıb. Onun sözlərinə görə Ulu Öndər Heydər Əliyev 1982-ci ildə Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin siyasi bürosunun üzvü seçilməsi ilə Azərbaycan xalqının zəngin dövlətçilik və idarəetmə qabiliyyətinə malik olduğunu bütün dünyaya göstərmiş oldu. Ümummilli liderin Azərbaycan SSR-yə rəhbərlik edərkən onu İttifaq Respublikalarının ən son sıralarından SSR-nin inkişaf etmiş Respublikası səviyyəsində qaldırdığını deyən akademik İsahib Bəyli, görkəmli dövlət xadiminin müstəqil Azərbaycanı isə parçalanmaq təhlükəsindən xilas etdiyini, ölkəmizin müstəqilliyini möhkəmləndirdiyini və Respublikada siyasi sabitliyi təmin etdiyini bildirib. Vurğulayıb ki, zəngin idarəetmə təcrübəsinə sahib olan Ulu Öndər qısa müddətdə müstəqil Azərbaycanın inkişafı naminə əməlli addımlar atıb, tarixi əhəmiyyətə malik əsrin müqaviləsi imzalanıb, hərbi, iqtisadi, siyasi, elmi, ədəbi, mədəni sahələrdə bir çox layihələr həyata keçirilib. AMEA rəhbəri qeyd edib ki, ümummilli liderin əsasını qoyduğu ideya və strategiyalar, layihələr, dövlət proqramları onun layiqli davamçısı Prezident İlham Əliyev tərəfindən müasir dövrün tələbləri və çağırışlarından irəli gələrək zənginləşdirilib və həyata keçirilib. Bildirib ki, məhz Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycan dünyanın nüfuzlu və inkişaf etmiş dövlətlərindən birinə çevrilib, beynəlxalq təşkilatlarda dövlətimizin və onun liderinin sözünə önəm verilir. Azərbaycan qoşulmama hərəkatına sədrliyə edir və Azərbaycanın iştirakı və icazəsi olmadan regionda heç bir layihə həyata keçirilmir. Diqqətə çatdırıb ki, ölkəmizdə Prezident İlham Əliyevin rəhbərliyi altında həyata keçirilən inkişaf layihələrində Azərbaycanın birinci vitse prezidenti Mehriban xanım Əliyeva da yaxından iştirak edir və zəngin təcrübəsi ilə bu inkişafa öz əməli töhfələrini verir. Elmi konfransda o cümlədən AMEA-nın müşavirləri akademiklər Yaqub Mahmudov, Heydər Əliyevin Azərbaycançılıq konsepsiyası və müasir dövr, Möhsün Naxsoylu, Heydər Əliyev və Azərbaycan dili, Adil Qəribov, Heydər Əliyev və Azərbaycan elmi və Qərib Məmmədov, Heydər Əliyev və Azərbaycanda aqrar islahatlar mövzusunda məruzələrlə çıxış ediblər. Həmçinin tədbirdə Riyaziyyat və Mexanika İnstitutunun baş direktoru AMEA-nın müxbir üzvü Misir Mərdanov Ulu Öndərlə bağlı xatirələrini bölüşüb. Konfransa yekun vuran akademik İsahib Bəyli ümummilli liderlə keçirdiyi görüşlərdən danışıb, bugün cənab prezident İlham Əliyevin Ulu Öndər Heydər Əliyevin ideyalarını Azərbaycanın dövlətçilik ənənələrini yaşatdığını, zənginləşdirdiyini bildirib və qeyd edib ki, ölkəmizdə siyasi varisliyin təmin olunması Azərbaycanın gələcəyinin əmin əllərdə olmasının göstəricisidir və xalqımız, alimlərimiz dövlət başçısının həyata keçirdiyi bütün layihələri dəstəkləyir, bu işdə canla başla iştirak edirlər.